ne müdürü, ne nəzam müdürü, ne adamları, ne töre gelenler. Bunları bir tane, üstünde bir tane pistolet, belə laqan tutup, elə bırakmaq lazımdır içeri. Valla heç bir şart qayır, yine koyacaklar şart. Ama heç bir şartı uyğun əməl olunmayacak bu Azərbaycanda. Düzün deyim, mən də dünəndən onu fikirləşirəm ki, görürsən necə olacaqdı. Düşünürəm, saysız hesabsız da bizim qurumlarımız var ki, ya könüllü dəstələr ayrılmalıdır, düşünürəm ki. Çünki təhlükəsizlik naminə. Hələ ki, çoxlu suallar var. Yəni, ya, bəlkə, yəni belə. Valla, deyəndim, burada belə bir şey ehtiyac da yoxdur, heç bir şartı burada. Kesən iki il bundan qabağı necə olub, o yenə təmin etsinlər. Necə olub, hələ də qalsın. Ən adi şeydən avtobusdan tutsaq, avtobuslar əvvəlki rejimdə işte belə deyək, yəni sıxlıq desək, əvvəlki rejimdədir, heç ona nəzarət olunmur. Ona görə toya da nəzarət olmamağı məhəllikər, elə problem olmaz. Toy da olur, hüzür də olur. Yəni bunları qadağa etməyin, heç mənim öz şəxsi fikrimdir, heç mənası yoxdur. Çünki olan olub, keçən keçib.